İslam oyunları öncəsi sənətkarlar məhz bunu xatırladan simvollar hazırlayır. Qəbələ sakini məşhur ağac oyma ustası Şahin Rəhimov da İslam aləminin qəlbini fəth edəcək suvenirlər hazırlamağa üstünlük verir. Bizdə gələn turistlərə görə bu tədbir keçirəndə məlum olur ki, ərəb ölkələrindən çoxlu insanlar gələsidir. Biz də ona uyğun öz işimizdə hazırlıqlar görürük. Bu hazırladığımız suvenirlərdə həmin İslam oyunlarına aid olan müəyyən bir işlər var ki, onlara çox önəm verilir ki, gələn turistlər də bunlardan, ərəb ölkələrindən gələn turistlər də bu suvenirlərdən alıb apara bilsinlər. Qəbələnin Vəndam qəsəbəsinə yolu düşən hər kəs onun hazırladığı bir-birindən maraqlı nümunələrin şahidi olur. Artıq bir neçə üslubda İslam oyunlarının rəmzi olan suvenirlər satışa hazırdır. Hazırlanan suvenirlər turizm mərkəzi olan Qəbələdə və paytaxt Bakıda satışa çıxarılacaq. Əvvəllər də biz başqa tədbirlər keçirəndə, ümumiyyətlə həmişə Azərbaycan müəyyən tədbirlər keçirəndə həmin sahəyə biz də fikrimizi yönəldirik ki, ölkəmizə gələn insanlar bizim işlərdən də razı qalsınlar və bu vaxta qədər də hiss olunur ki, gələn qonaqlar həm işlərimizdən çox maraqları olubdur, həm də bu çəkiliş aparıb gördük ki, burada həm insanların dediyinizcə çox gözəl əl işləri var, həm bizdən razı qalıblar, həm də işlərimizdən razı qalıblar və bizim ölkədən də öz ölkələrindən həm bir xatirə kimi bir əl iş aparırlar. Ağacla işləmək sənəti isə Azərbaycanda qədimdən tətbiq olunur. 6 növə şaxələnən bu sənətin ən maraqlısı oymadır. Elə ölkəmizə gələn turistlərin də diqqətini bu cür nümunələr daha çox çəkdiyindən, sənətkarlar kiçik fiqurların hazırlanmasına daha çox önəm verir. 1 manatdan başlayan qiymətlər isə müxtəlifliyə görə dəyişir. Pərvanə Mustafayeva, İlham Əhmədov, Talih İbrahimov, Qəbələ.